Son bir hafta ərzində Ukrayna Prezidenti Vladimir Zelenskinin hayatına azı 3 dəfə suiqəst cəhdi olub. Bunu Böyük Britaniyanın The Times nəşri yazıb. Məlumata görə Ukrayna liderini öldürmək üçün iki müxtəlif grup göndərilib. Bunlar Kreml yönümlü Wagner qrupunun muzluları və Çeçen xüsusi təyinatlarıdır. Nəşrin xəbərinə görə hər dəfə suiqəst cəhdlərinin qarşısı Ukrayna ilə müharibənin əleyhinə çıxan Rusiya Federal Təhlükəsizlik Xidməti əməkdaşlarının sayəsində alınıb. Kiyevdəki Wagner muzluları cəhdləri zamanı itki veriblər və Ukraynalıların bunu necə müəyyənləşdirdiklərindən narahat olublar. Qrupa yaxın mənbə bildirib ki, Zelenskinin təhlükəsizlik xidmətinin məlumatlılığı onlar üçün tükürpərdici olub. Qeyd olunur ki, həmçinin fevralın 26-sında Kiyevin kənarında məhv edilən Çeçen muzlularından ibarət qrupun suiqəst cəhdinin qarşısı alınıb.